imişlilər çox xeyirxahdır, ürəkləri təmizdir, safdır və buna görə də mən də imişlidən olduğuma görə mənim üçün bu çox xoş hisslərdir. İmişlilərlə yenidən görüşməkdə, onlarla daha yaxın ünsiyyət qurmaqda xoş hisslər yaşadım və bu xoş hissləri mənə yaşatdığına görə də bütün imişlilərə təşəkkür edirəm. İmişlidə insanların sosial problemləri həddindən artıq çoxdur. Və deməzdim ki, yalnız bu imişliyə xas olan problemlərdir. Bütün Azərbaycan üçün sosial problemlərin həlli ən vacib məsələlərdəndir. Onun üçün də uşaq pulunun verilməsi vacib bir faktora çevrilib və mən də elə təbliğatımı uşaq pulu üzərində qurmuşdum. Çünki doğrudan da bütün Azərbaycan insanlarına, vətəndaşlarına, ailəsinə uşaq pulunun verilməsi vacibdir. Valideynlər aldığı kiçik əmək haqları ilə, sosial güzəştlərlə, sosial müavinətlərlə övladlarını sağlam, vətənə layiq böyüdə bilmir, çox əziyyət çəkir. Onun üçün də uşaq pulunun verilməsi vacib bir amilə çevrilib. Ünvanlı sosial yardımın verilməsində həmişə problemlər qabardılıb. Bugün də bu problem çox kəskin şəkildə dayanıb. Çünki bir çox ehtiyacı olan ailələr ünvanlı sosial yardımı ala bilmir. Ondan bir az imkanlı şəxslər isə hər hansı bir vasitədən istifadə edərək qeyri-qanuni yollarla, demək, şirinikləndirməklə ünvanlı sosial yardım ala bilirlər. Onun üçün ünvanlı sosial yardımın ləğv olunması və əvəzində bütün ailələrə uşaq pulunun verilməsi vacibdir. İnsanların ciddi şəkildə maliyyə problemi var, pul problemi var. Yolları var imişlinin, kəndlərin, yolları pis deyil, bir çoxları çəkilib, qalanları artıq proqrama salınıb. İmişlinin 10 kəndində qaz yoxdur, qalan kəndlərində var və bu il biz çalışacağıq və dövlət proqramına da salınıb ki, demək, İmişlinin qalan 10 kəndi də qazlaşdırılsın və bunun tezləşdirilməsi üçün əlimizdən gələn edəcəyik. Elektrik enerjisi ilə bağlı ciddi problem yoxdur, amma yenə də dediyim kimi insanların iş problemi var, qazanc problemi var, aldığı əmək haqqının ailəsini saxlamağa çatmaması problemi var. Bunun üçün də yeni iş yerlərinin yaradılması, investisiyaların cəlb olunmasına ciddi ehtiyac yaranıb, dövlət investisiyalarının imişliyə cəlb olunmasına ciddi şəkildə ehtiyac var və bütün bu iş yerlərinin yaradılması, ailələrin sosial güzəranının yaxşılaşdırılması üçün də sosial güzəşt kreditlərinin verilməsi vacibdir. Biz bunu prezident seçkisində iştirak edən zaman hər bir ailəyə 10 min manatın verilməsi kimi qeyd etmişdik. Bugün də bu təklifim qüvvədədir. Bu məsələnin həyata keçirilməsi üçün çalışacağım. Bu təklifi hökumətə və cənab prezidentə çatdıracağım. Hər bir ailəyə sosial kredit verilməlidir və onlara dövlət kömək etməlidir ki, onlar bu verilən kreditlə bazar rəqabətinə uyğun biznes yarada bilsinlər. Çünki insanlara pul verməklə o pul qurtaracaq, xərcləyəcəklər, amma onlara verilən kreditdən pul qazanmağı, iş yerləri açmağı öyrətmək lazımdır. İmişli rayonunun özündə problem kanalizasiya və su xətləri ilə bağlıdır. Əslində, İmişlidə kanalizasiya və su xətləri çəkilib, yarımçıq qalıb. Bununla bağlı mən əlaqədar orqanlarla əlaqə saxladım. İmişlilər arxayın olsun ki, bu dövlətin diqqətindədir və pul ayrılan kimi də bu işlər İmişlidə başlanılacaq. Tibb ilə bağlı ciddi problemləri var. Demək olar ki, hər bir ailədə xəstələr və bu yalnız İmişliyə xas olan məsələ deyil. Bütün Azərbaycan ailələrində yerindən, yerləşməsindən, coğrafiyasından asılı olmayaraq xəstələr var və bu xəstələr həm cərrahi əməliyyat üçün, həm bu və ya digər xəstəliklərin müalicəsi üçün əziyyət çəkirlər və
icbari tibbi sığorta hələ iyul ayından İmişlidə başlayacaq. İmişlidə bu sahədə çox ciddi çatışmazlıqlar var. Çatışmazlıqlar da ancaq və ancaq səhiyyədə insanlara lazımi xidmətlərin göstərilə bilməməsi ilə bağlıdır. Və bununla bağlı təbii ki, İmişli xəstəxanasını günahlandırmaq olmaz, İmişli həkimlərini günahlandırmaq olmaz. Çünki dövlət əsaslı şəkildə bu məsələyə gərək vaxtında baxardı ki, indiyə qədər bir neçə il bundan əvvəl, bəlkə də 10 il, 15 il bundan əvvəl icbari tibbi sığorta artıq bütün ölkə boyu tətbiq olunardı və belə olan halda da bu və digər problemlər də ortaya çıxmazdı. İmişlidə doğrudan da iş yerlərinin açılmasına ciddi ehtiyacı var və İmişli elə bir coğrafi rayondur ki, orada iş yerlərinin açılması üçün bütün iqtisadi və sosial potensial var. Hal-hazırda demək, cənab prezidentin sərəncamları ilə ölkənin müxtəlif bölgələrində sənaye zonaları yaradılır. Mən İmişlidə də belə bir sənaye zonasının, məhəlləsinin yaradılmasının lehinəyəm. Bununla bağlı proqram işlənəcək və mən şəxsən bunu hökumətə təqdim etmək istəyirəm. Bunu cənab prezidentə təqdim etmək istəyirəm ki, İmişlidə də sənaye zonası yaradılsın və bu məhəllədə dövlətin vəsaiti ilə bütün sosial və digər infrastruktur yaradılsın ki, İmişlidən olan iş adamları İmişli şəhərinə vəsait qoyub, sərmayə qoyub həm onlar pul qazana bilsinlər, həm də ki, orada yaşayan əhali üçün yüksək əmək haqlı iş yerləri yaratsınlar. Təbii ki, belə bir sənaye zonası yaradılarsa, İmişlidə işsizliyin aradan qaldırılmasında əhəmiyyətli rol oynaya biləcək. İmişlidə təhsilin səviyyəsinin yüksək olduğunu deyə bilmərik. Bu, təəssüf edici bir faktordur. Və demək olar ki, İmişlinin elə kəndləri var ki, ümumiyyətlə həmin kəndlərdən ali məktəblərə ya tələbələr ya daxil olunmur, ya da ki, sayı çox məhduddur. Bütün görüşdüyümüz ailələr, valideynlər təhsilin səviyyəsinin, savadlılığın səviyyəsinin aşağı olmasından giley-güzaran edirlər. Biz də bunun şahidi olduq və təbii ki, biz bunu həm də bilirdik. Bunun da bir səbəbi bəlkə də məhz bu aran zonasında ali təhsil müəssisəsinin olmaması ilə birbaşa bağlıdır. İnanıram ki, İmişlinin yerləşdiyi coğrafi zona orada Azərbaycan universitetlərindən birinin filialının yaradılması üçün gözəl bir şans yaradır, bir səbəb yaradır və bu təklif də hazırlanacaq. Aidiyyəti orqanlara, hökumətə və prezidentə təqdim olunacaq ki, İmişlidə Azərbaycan universitetlərindən birinin filialı yaradılsın, tələbə şəhərciyi olsun və İmişlidə təhsilin və İmişlini əhatə edən ümumi həmin coğrafi aran zonasında təhsilin səviyyəsinin yuxarı qaldırılması üçün müəyyən bir rol oynasın.